Biz təkliflər verə-verə dururuq. Ölkə başçısı da günlərin bir gün çıxışıdır ki, bizim nəyin nə cür edilməsi haqqında hər bir şeyi özümüz bilirik. Heç kimin təkliflərinə ehtiyacımız yoxdur. Məntiqi sual çıxa geçsin, heç kimin təkliflərinə ehtiyacımız yoxdursa bu diyaloq nədən ötürdü? Diyaloqun mahiyyəti nədən ibarətdir? Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oruçdur. Əhməd bəylə sentyabrın 9-unda Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə əlaqədar şöbəsinin müdürü Ədalət Vəliyevin 45 siyasi partiya rəhbəri ilə onlayn formatda görüşündən danışacaq. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun. Əhməd bəy, bildiyim qədər sizi də bu onlayn formatda keçirilən görüşə dəvət ediblər konferansa. Ancaq siz qatılmamışsınız. Maraqlıdır ki, siz bu konferansa niyə qatılmadınız? Şamo bəy, bu konferansdan əvvəl də bir-iki dəfə konferanslar olubdu bir. Bundan başqa bizim prezident aparatının rəsmilərindən bir neçə kontaktlarımız oldu. Ona görə biz hesab elədik ki, bizim qaldırdığımız məsələlər və bu iqtidar və müxalifət arasındakı diyaloq söhbətinin ruhuna uyğun getmir məsələlər. Yəni, məsələlər doğru deyil. Məsələlərdə bir pakazuqa, bir göstəri var, bir artistizm var, bir yalancılıq var, bir ictimai rəy aldatmaq var. Ona görə məsələlərdə biz bu şəkildə iştirakdan imtina elədik. Biz bir neçə məsələ qaldırmışdıq ilk görüşümüzdə. İlk görüşümüzdə onu bildirim ki, bizim hörmətli Ədalət bəy Vəliyevlə ötən ilin fevralında olur. Yəni, təqribən 1 il, 7 aydır bundan öncə. Ondan sonraki dönemlerdə mən bir neçə dəfə görüş tələb eləmişəm rəsmi şəkildə, bizlə əlaqə saxlayan Prezident Parlamentin rəsmisindən. Mənə görüşmüşdü Ədalət müəllim. Hətta Prezident Parlamentin rəsmisi də belə bəzən zənglərimizə cavab vermişdi. Biz həqiqətən iqtidar müxalifət dialoqunun olması istəyində olan partiyıq. Yəni burada başqa heç bir marağımız heç vaxt olmuyor, indi də yoxdur. Biz istəmişik ki, bu hakimiyyətlə müxalifət arasındakı məsələlərdə, milli məsələ uzlaşma olsun və bu uzlaşmanın nəticəsində ölkədə bir sabaha inam yaransın, bir insanların üzərindəki o baskı götürülsün, Azərbaycan sabahına bağlı qorxu ortadan götürülsün və s. Bax, bu kontekstdən yanaşmış bu məsələ. Sonra ki, yetişət göstərir ki, bunlar, bu məsələlərin heç biri bunlar üçün maraqlı deyil. Bunlar üçün yalnız maraqlı odur ki, yəni görsənsin ki, siyasi partiyalar bunları dəstəkləyir. Siyasi partiyalar da bunlarla kontaktları var. İctimai rəyə də göyək Azərbaycanda bütün milli qüvvələr bu məsələlərdə hakimiyyətin arxasındadır, görüntüsü yaratmağa çalışırlar. Bizim dialoq məsələsində ilk gündən mövqeyimiz ondan ibarət ki, milli məsələdə, xüsusilə Qarabağ məsələsində hakimiyyəti düşman qarşısında tək qoyma olmaz və bunu müdafiə eləmək lazım bu məsələdə bir mənalı şəkildə. Azərbaycan ictimaiyyətinin də bu məsələdə səfərbər olunmasında siyasi partiyalar nə dərəcə dəstək verirlər, bütün bunların hamısını verdik. Ancaq eyni vaxtda hakimiyyətin digər məsələlərdəki siyasətlə bağlı da öz iradlarımızı, mövqelərimizi bildirdik. Bu dialoqla bağlı öz təkliflərimizi bildirdik. Təəssüf ki, bizim qaldırdığımız təkliflər heç bir həyata keçmədi. Və nəinki həyata keçmədi, ondan başqa bizim əvvəlki olan imkanlarımız da bu dialoqdan sonra məhdudlaşdırdı. Tutaq ki, bizim bir sıra internet televiziyalarına çıxış imkanlarımız var idi. Bu dialoqdan sonra, bu prezident aparatının bu dialoq açılımından sonra o internet televiziyalarından da bunların münasibətləri yarandan sonra onlara da qadağa qoydular ki, Əhməd Oruçu bura buraxır. Yəni, bu məsələ bu. Yəni, konkret sizin internet televiziyalarına buraxılmamasından bağlı tapşırıq oldu. Əlbəttə ki, oldu. Nəinki internet. Sonra gördünüz, digər partiyaların hər birini dövlətin birbaşa nəzarətində olan, tutaq ki, Space, İctimai TV s. yerlərdə çıxışlar oldu. Mən dəfələrlə bu məsələ rəsmi şəkildə xahiş elədim ki, biz bir siyasi partiyayız. Bizim tutaq ki, ictimai televiziyada çıxış eləmək hüququmuz var, ictimai televiziya. İctimaiyyətin, ayrı-ayrı şəxslərin, ictimaiyyət nümayəndələrinin, siyasi partiyaların, təşkilatların bu və digər məsələlərlə bağlı siyasi mövqelərini ictimaiyyətə çatdırmaq üçün. Bunun adı onun üçün ictimai televiziya. Bizim də belə, yəçəmiz ildə belə bizə 5 dəqiqə vaxt verin, da bunu vermədilər. Bizə nəinki, o birərinə də buraxmadılar. Və hətta mənim əvvəllər çıxış elədiyim televiziyanın rəhbərlərini məcbur elədilər ki, onlar çıxış eləsinlər ki, Əhməd Oruçu özümüz efirdən kənarlaşdırmışdı. Ona görə ki, Əhməd Oruçu efirə çıxanda efir ölürdü. Heç kim buna baxmaq istəmir, bunun sosial bağlısı yox və s. belə. Yəni, bu dərəcəyə qədər getdilər. Mənim ondan əvvəl, məsəl üçün, müntəzəm olaraq, ayda bir dəfə, iki dəfə, beş dəfə çıxış elədiyim televiziya kanalları belə mənim üzümə qapandı.
Bu meseleleri hele ben sonraki etapta ona gelmek istemiyorum. Bizim burada iştirak etmemizin başta prinsipal sebepleri başka. Diyalogla bağlı bayağı dedim ki, biz başka cür düşünürdük, bunlar başka cür düşünür. Sizin düşündüğünüz neydi? Bizim düşündüğümüz ondan ibaret ki, bu diyalogun birincisi, ciddi karakteri almazsın, herhangi diyalog görüntüsü yaranmazsın, mütlaka ölkə başçısı bu görüşlerin birinde iştirak eləməliydi. Bunu görür ki, ölkənin siyasi partiyalarından söhbət gelirse, iki tane diyalogdan söhbət gelirse, milli məsələdən söhbət gelirse, bunun, tutur ki, mənim Ədalət Vəliyə şəxsən bir elə iradım yoxdur bir insan kimi. Ancaq hansısa 10-cu dərəcəli məmura bir iş tapışır, siyasi partiyalarla görüşür, onlar təkliflər verir dalbadal və bu təkliflərin heç biri də reallaşmır. Və biz bu təklifləri verə-verə dururuq, ölkə başçısı da günlərin bir gün çıxır ki, bizim nəyin nə cür edilməsi haqqında hər bir şeyi özümüz bilirik, heç kimin təkliflərinə ehtiyacımız yoxdur. Məntiqi sual çıxa geçsin, heç kimin təkliflərinə ehtiyacımız yoxdursa bu diyaloq nədən ötürdü və bu diyaloqun mahiyyəti nədən ibarətdir? Bir. Ona görə mən təkid verdim ki, bu məsələnin ciddi xarakter alması mütləq ölkə başçısı bir görüşdə iştirak eləməlidir. Biz onunla bağlı çox sayılı suallarımız var. O, Ədalət müəllim dedi ki, bu sualları bizə verin, biz çatdırırız. Dedim ki, biz verdiyimiz sualları sonra çatdıra bilməz. Mən məmurların prezidentlə davranışını bilirəm, nə şəkildədir. Məsələn, ölkədəki bu tərtər hadisələrlə bağlı mən prezidentdən bir soruşmaq istəyirəm ki, bu məsələləri kim eləyib, niyə eləyibdir, bununla bağlı siz niyə susursunuz? Ali Baş Komandansan, sən 2000 əskərinə işgəncə verir, deyil mi? Nə qədər döyülə-döyülə ölür, nə qədər ailələr yalandan vətən xaini obrazında ictimai rəydə bir təhqirə, təhdidə məruz qalır. Məsələn, var bir açıqlama verir, görə nə oldu, kim günah edir, nə idi bu? Özümə heç bir münasibət yoxdur. 150 minlə artıq insanın təqaüdü kəsilir. Bu məsələni açıqlama verir, bu insanlar bu pandemiyanın bu vaxtında, bu 60 yaşına haqlanmış xəstə adamları siz niyə buraxırsınız taliyyə ümidinə, ölməyin ümidinə? Məsələn, bir açıqlama olsun orada. Uşaq pulunu niyə vermirsiniz siz bu ölkədə? Məsələn, bu məsələlərlə bağlı mən dəfələrlə demişəm ki, bizim prezidentlə görüşdə istəyirsiniz qapalı olsun, istəyirsiniz açıq olsun, sizin iştirakınız var, siz bilərsiniz bunu. Bizim ancaq çox sualı suallarımız var. Niyə? Ona görə ki, biz hakimiyyətlə diyalogdayıq dedikdə, cəmiyyətdə başa düşülmür ki, bu biz yalnız Qarabağ məsələsində bu hakimiyyətlə diyalogdayıq. Bunun digər siyasi fəaliyyətlərlə biz dəstəkləmirik, müdafiə etmirik. Bunu başa salmaq olmur insana. İnsanlar deyir, siz onun yanında tutaq ki, avtobusa minib Qarabağa gelsin, bunlar lazım olanda bəyanat verirsin, bunlar lazım olanda konferansda işte və s. Bundan yanaşı biz bunu başa salamırıq ki, qardaş, bu məsələlər milli məsələlər deyil, sosial məsələ, digər məsələ biz bu hakimiyyətə müxalifik və tələb edirik. Yəni, bu baxımdan mən dəfələrlə qaldırmışam prezident para rəsmlərinə ki, bu görüşlərin birində mütləq prezident iştirak eləməli. Artıq bir il, 7 ay, 8 ay proses davam edir, prezidentin bu məsələdə iştirakı yox. Bu prinsipal məsələ bir bizim üçün. İkincisi, mən bu Qarabağla bağlı bu yenidən aktivləşmə dövründə, ikinci bu dönəmdə Qarabağ müharibəsinin, çox sayılı xaricdəki olan bizim tanıdığımız, bildiyimiz dostlarımız bizə bildirdi ki, Azərbaycanın haqlı mövqeyi dünya camiyəsində, çevrəsində işıqlandırılır. Ona görə sizin bu sahədə dövlət siyasətiniz yoxdur. Məsələn, ermənilər zat insanlar tutub yalanından danışdıra bilirlər. Öz deyilərinə, ictimai rəyə aldadırlar. Yani siz həqiqəti dünyaya çatdırmaq gücündə, imkanında deyilsiniz. Minlərlə insanlar başı dünyanın hər yerində Azərbaycanın haqlı mövqeyini müdafiə eləməyə çalışır. Bunları siz hansı şəkildə toparlayınız ətrafınızda. Mən də bunu ümumiləşdirdim, prezident aparatına bir təklif hazırladım dedim ki, Azərbaycanın dostları cəmiyyəti yaradılsın, prezident aparatının dəstəyinlə. Və bunun işi də əsasən azərbaycanlılardan deyil. Dünyada yaşayan ayrı-ayrı millətlərdən, həmin ölkələrdəki ictimai fikrə təsir edən şəxslərdən ibarət cəmiyyətlər yaradılsın. Onlar Azərbaycanın haqlı mövqeyini müdafiə eləsin. Azərbaycan hakimiyyəti buna dəstək versin. Bu məsələn iki dəfə, üç dəfə deyirlər yazılı yaz yazdım, mən bir də yaz yazdım, bir də amma axırı bir gün bəlli oldu ki, həmin mənim təkliflərimi göndəriblər bu diaspora iş komitəsinin burada icra aparatının rəhbəri də mənə yazıb ki, zəng elətdirib ki, bəs Əhməd bəyə deyən, əgər o qəbula gəlmək istəyirsə, filan gün, filan saatda mənim qəbuluma gələ bilər. Mən ölkə siyasətinin, ölkənin taliyyəni müəyyən ilə, məsələ ilə bağlı prezidentin dəstək verdi, prezident aparatını dəstəkləyəcək. Bir təhkili paket hazırlayıb vermişəm, o yüzden dəfələndiyib hazırım. Bunlar bunu götürüb göndərib, ölənəm diaspora iş komitəsi orada kimsə məni qəbul edir. Yəni, bu cür saymamazlıq, bu cür. Sonra mən öyrəndim ki, bu məsələ ilə bağlı Azərbaycan hakimiyyəti ildə milyonlarla pul ayırır hər ay. Və bunu yiyirlər, ötürürlər, belə heç ortada heç nə yoxdur. Yəni, əslində mənim dediyim təşkil olunması bugün də vacib olan, sabah da vacib olan Azərbaycan haqlı mövqeyini çatdırmağa hesablanmış bir cəmiyyət idi. Bu da reallaşma.
Sonra bayaq dedim ki, mətbuat məsələlərində bunlar nəinki bizə imkan yaratdılar, mətbuat imkanlarımız da olan da pustadda oradan götürdü. Qərargah məsələsində də bunlar ikili standartla yanaşdılar. Bunların sevimli partiyaları var. Elə partiyalar var ki, indiyə kimi 5 dəfə qərargah. Yenidən onlara ən yaxşı yerlərdən gözəl qərargahlar verir, onun çoxsa getirir. Bak, bugün bir nəfər araşdırsa ki, qərargahlarda kim oturur, oturmur, nə aram o, başa düşər ki, bu da pakazuxadan başqa bir şey deyil də, yalandan ictimaiyyətə təqdim eləmək ki, bu partiyalara kömür və s. Bu məsələdə də bizə fərqli mövqe nümayiş etdilər. İndi mən zəng eləndə dedim, başa düşmürəm, indi biz sizə lazım edirəm, Zoom konferans keçirmək istəyirsiniz və biz də orada oturmalıyıq. Dedim, bəs sizin bu qaldırdıqlarınız məsələlər, digər məsələ nə oldu, buna baxılacaq amma dedim, ay işi baxanda gələrsiniz. Yəni bu cür yalandan davam etdirilməsini biz tərəfində deyirik. Yenə milli məsələlərdə hakimiyyət dəstəkləyir, yenə müharibə olarsa bir mənalı şəkildə Ali Baş Komandanın dəstəkləyəcəyik məsələlərdə. Ancaq bu digər siyasi sahələrdə, digər bunların yürütdüyü siyasətin qətə əleyhinə, tam əleyhinə bilsinlər, özünə dəfələrlə xəbərdarlıq eləmişəm ki, bu məsələlərdə ölkədə sizin yürütdüyünüz siyasət çox bir saymamaz, əhaliyə qarşı bir təhqiramiz bir siyasət. Bu insanlara bir cavab verin. Bir nəfəri qovsa 150 min adamın təqaüdünü kəsir. Qardaş, bu Sosial Təminat Naziridirsə, bu çalışmalıdır ki, həmin az təminatlı insanların hansı şəkildə təmin olmasına bağlı bir fikir, bir ideya, bir bir proyekt aparsın ki, insanlar təmin olsun. Bu, onlara özünü cavabdeh saymır. Bu, insanların təqaüdünü kəsməyi qəhrəmanlıq hesab edir. İnsanları ölümə buraxmağı qəhrəmanlıq hesab edir. Bu, sizin yürütdüyünüz siyasətdir. Biz də sizi Qarabağla bağlı dəstəklədiyimizi millət elə bilir bu məsələlərə dəstək. Bu məsələlər dayandırır. Dialogdursa, gəlin dialog ilə. Dialog deyilsə, bunu nə oyunda çıxarırız? Özü adından da baxın, deyil iqtidar müxalifət dialogu. Da, tak ki, yəni, iqtidar müxalifət dialogudursa, bu parlamentdə oluşturan partiyalar orada hansı qismində iştirak edirlər? Onların hamı bəlli ki, hakimiyyət dəstəkləyirlər, müxalifət də deyirlər, heç iqtidar da deyil. Bu olmalı faktiki olaraq müxalifətdə deyilən siyasi partiyalarla hakimiyyətin təmsilçisinin dialogu. İndi dünənki uzun konferansda fikir verin. Bunu prezident aparatının şöbə müdürü açır. Və nə bilim, sonra parlament partiyaları hamısı danışırlar. Ondan sonra da bu bir neçə müxalifət partiyasından axırda da yaxın sədri yekunlaşdır. Bu treningdir, bu nədir, məşğələ kimi bir şeydir. Bu adamlar elə bilir ki, birinci sinif uşaqlarını yığıb bağçada nə bilim, cüzələrin manusunu öyrətmək qədər belə primitiv bir şeylərdir bunlar məsələn orada. Bu bir şəkildə olmalı deyil. İqtidar bu və digər siyasi məsələlərlə bağlı prinsipal mövqeyini ortaya qoymalıdır. Müxalifət də buna doğru və ya yalan hesab elədik. Nə də doğru, nə də səhv olduğuna bağlı mövqeylərini ortaya qoymalıdır. Bu məsələlər tartışmalıdır, müzakirə olmalıdır. Bunlar uzun konferans keçirirlər, mövzunu özləri müəyyənləşdirir, mərzasını özləri müəyyənləşdirir. Çoxlarının əlinə yazıb əvvəlcədən konspekt verirlər ki, gəlib orada oxuyasan, məni belə tərifləsən. Bu da olur, gəlir iqtidar müxalifət deyil. Yəni belə məsələləri mən açıq prinsipal eləyəm. Buna görə kəskin fikirlər indi kimi bildirmirdim ki, həmişə ümid edirdim ki, biz dediyimiz məsələlər hansı şəkildəsə öz tapacaq da həllini hansı şəkildəsə hakimiyyət buna münasib. Görürəm ki, xeyr, bunlar evvelcənə deyil. Bu məsələlərdə elə bunlar, biz özümüz hamısını bilirik, yenə korrupsiya, rüşvət, oğurluq, ədlilik, hər şey davam edir, yalandan da biz də bunların dəstəkçisiyik. Dedim, ay kişi, bir deyən, sizə görə bizi söylürlər artıq. Mən heç kimi heç vaxt söylüyorum. İndi hamı deyir ki, siz bunun dəstəkçisiniz, nəyiz? Bizim dediklərimizin heç birisi deyirsiniz. Bu nəyə diyalog oldu bu? Əhməd bəy, üzr istəyirəm. Deməli, Ədalət Vəliyev ancaq bu konferansda qeyd edib ki, iqtidar müxalifət arasında sağlam diyalog var. Artıq yeni siyasi konfigurasiya qurulubdur. Yəni, bu söylədikləriniz onun dediklərinlə tam ziddiyyət təşkil edir. Məsələn, diyalogla bağlı dedim. Bu diyalog bu ölkənin siyasətini yürüdən adamla olar, onun mövqeyi bəlli olar, prezident fikirlərini söylər, biz də ona ya razılaşarıq, ya razılaşmalıq, ya nəsə kollektivlər, ya nəsə deyərik ki, doğru deyil, onda olar diyalog. Bu nə cür diyalog? Bunlar diyalog deyəndə bizdən tamam fərqli şey başlar. Bunlar diyalog deyəndə hesab edirlər ki, partiyaların o sosial tələbləri yoxdur, tutaq ki, qərargah məsələsidir, kiminsə xəstəxana cəlbinə, kiminsə işə cəlbinə, kiminsə əl tutmaq kimi məsələlər. Bunlar indiki prezident var açığı deyim, bu məsələlərin diyalog sözünün mahiyyətini başa düşmürlər. Siyasi diyalog nə deməyə bu? Siyasi diyalog sözünü bunlar elə bilirlər ki, yeni konfigurasiya deyəndə nə nəzər tutursan bunlar? Bunlar deyirlər ki, məsələn, bir hakimiyyət var, bir parlament var, bir də parlament təmsil olunan siyasi partiyalar var. Yəni, hakimiyyətin siyasəti ətrafında bu partiyalar hamısı bu və digərlərə dəstək verir hələ bir tərəfdən.
Bu da olur yeni siyasi konfigurasiya. Yani bu siyasi konfigurasiyada millet var, yoxdur, problemleri həll olur, olunmur, ölkəni qanıstırır. Bu məsələdən qətiyyən söhbət getirməməli. Amma özür istəyirəm, yenə sözünü kəsirəm. Əksər müxalifət partiyaları bu konferansda iştirak ediblər. Bəs əgər konferansı doğru saymasınızsa, pakazuxa göstərə hesab edirsinizsə, bu partiya sədrləri o zaman niyə görüşə qatılırlar? Bilirsiniz, bu deyilsiniz, əksər müxalif partiya sədrləri. Bu nisbi məsələlərdə insanlardır. Tutaq problemi açıq, qabaq qınıyırdım o şəxsləri, o siyasiləri ki, bu belə şeylərə gedirlər. Sonra onların vəziyyətini görürəm, mən hər bir asılı vəziyyətdədir, hər birinin çətinliklə, hər bir problemlər içərisindədir. Müəyyən qismini elə tora salırlar, müəyyən qismini zorla pulla ələ alırlar, müəyyən qismini əvvəlcədən bunlara işləyir, müəyyən qismi hansısa xarici qüvvə işlədiyinə görə bunlar bilib ona gördü. Yəni siz dediyiniz o müxalifət harada durdu, bir nəfər də yox. Elə bir şey yoxdur Azərbaycanda. Azərbaycanda hamı siyasi münasibətlərini gözləyir. Çoxsu gözləyir ki, bu fikirləri deyib, məsələn, hakimiyyətə xoşuna gəlməyən sözləri başqası desin. Çoxsu öz münasibətlərinə zərər gətirir. Kimdir ki, orada hansı partiyadır? Məsələn, adımla desəniz, mən məsələn, kimsə desə ki, mən müxalifət partiyasının orada iştirak edirəm. Əksəriyyət, məsələn, AMİP iştirak edib, səhv etmirəmsə, ADP sədri iştirak edibdir, AXP sədri iştirak edib, Pənasiyin. Əksəriyyət iştirak edib orada. Mən sizə bir şey deyim. Mən sizə ümid sədir iştirak edibdi. Mən sizə bir şey deyim. Həmin şəxslər prezident seçkilərində tutaşmayan qismi iştirak edib, sonda seçki olmamaq prezidenti təbrik eləmiş şəxslər. Mən qismi parlamentə düşmüş, saxta parlamentdə oturub, aylarla, illərlə maaş alıb elə bir özünü göstərmək. Prinsipal müxalifətdən söhbət edir. Yəni onların mövqeyi bizə örnək ola bilməz. Mən onları qınamıram. İnsanlar da yaşamaq istəyir. Hamıdan da hər şeyi fəda eləməyə gözləmək olmaz axı. Ona görə birçoların mövqelərini mən təhlil eləmək istəmirəm. Mən öz mövqeyimlə çıxış eləmək istəyirəm. Çünki mənim bu məsələlərə bağlı mövqelərim bulardır. Sizdən də bu gözləntini bir il altı ay gözlədim. Bir il altı ayda mən qaldırdığım məsələnin heç bir həll olunmadı. Bu məsələlərdə bizim qazandığımız yalnız ictimai rəydə çaşqınlıq yaratmaqla bizim üzərimizə gələn baskı oldu ki, siz hakimiyyətə müəyyən, çoxlar elə bilir ki, biz hakimiyyətdən nəsə alırıq, umuruq. Almışıq, ona görə hakimiyyətin bu siyasətini dəstəkləyir. İnsanların heç bir 99-u ağılına gəlmir ki, milli məsələ olduğuna görə erməni qarşısında Azərbaycan cəmiyyətinin parçalanmasının çox böyük pis nəticələr verə biləcəyini bildiyimizə görə bu mövqeyi sərgiləyirik. Baxmayaraq ki, bizim üzərimizə basıq gəlir, biz yenə hakimiyyəti milli məsələdir. Qarabağ məsələdən müdafiə eləməyimizi insanlar çoxsa başa düşmür. Həqiqətən də başa düşülərsiniz. Yaxşı, Qarabağ problemi məsələsi müəyyən qədər qutardıq, 10 aydır. 10 ay ərzində sənin yürütdüyün siyasətin heç biri həmin milli ruha uyğun deyil. Bugün qazilər haray çəkir ki, bəs biz sahib vaxtı ilə şəkil çəkdirməyə mi lazım idik? Siz bizdən başımızın tacı deyilsiniz, yanınızda deyilsiniz. Bugün dolana bilmirik, evimiz, ailələrimiz dağılır, əvvəlki iş yerdən itirmişik, dərman tapa bilmirik. Nə bilim, şəhid ailələri ondan pis gündə, döyüşmüş insanlar çox seçsiz hərbi biletinə pesat vurdura bilmir ki, mən orduda olmuşam, döyüşdə olmuşam, olmamışla bağlı. Belə bir xaotik vəziyyətdədir. Yəni, bu ölkə həmin əhval ruhiyyədən fərqli. Yenidən rüşvətin, korrupsiyanın, uğurluğun, əyriliyin, polis rejiminin baskısı altında olan bir cəmiyyət yenə üzə çıxıb. Həmin o döyüş ruhundan, o 44 günlük məsələdən əsər əlamət qalmıyıbdır. Və bunun ağırlığının bir qismində biz partiyaların üzərinə gəl açıqır. Buna görə mən dedim ki, məsələləri qutarmaq lazımdır. Məsələlərdə oyunbazlıqla məşğul olmağa ehtiyac yoxdur. Şəxsən mən olmaq istəmirəm. Kim olmaq istəyir, getsin o. Əhməd bəy, sağlam müxalifətdən danışırlar. Əgər məsələ tutaq ki, AXCP müsavat o konferansa dəvət olunmursa, o konferansda onlar da öz təkliflərini istədikləri kimi çıxış edib çatdıra bilmirsə, burada sağlam müxalifətdən söz açmaq olarmı? Bilirsiniz, mən sağlam, qeyri-sağlam təslimat aparsam, AXCP müsavatı heç vaxt sağlam mövqeyə qoymaram. Bilirsiniz niyə? Müxalifətin bu cür parçalanmış vəziyyətdə düşmənin əsas sahibkarı o iki partiyadır. Bax, onların nə işlə məşğul olduğunu heç kim görməsin deyən, o xaricilərə qrant aldıqlarını da bizdən başqa da ölkədə siyasi müxalifət yoxdur imici yaratmaq namına müxalifəti bu günə salıblar. Son 10 ildə müxalifət bir dəfə, məsələn, müəyyən prinsiplər, tox ki, Milli Demokratik Düşərgə olan partiyaların hər biri dəvət olmanla bir toplantı, bir müzakirə, bir mübahisə keçirməyir. Hamısını eləyən onlardır, həmin şəxslərdir. Onlar özlərinin Azərbaycanın ana müxalifət qismində, ana müxalifət nazirliyi qismində qalması üçün bu siyasi konfigurasiya hazırdırlar. Bu hakimiyyətin bu cür güclənməsində, ölkənin bugünə düşməndə onların mənəvi təqsiri bu hakimiyyətdəkindən az deyil. Onlar
çıxsana qulaq asın, deyir, bizdən başqa ölkədə müxalifət yoxdur. Və biz kimi yonda? Hı? Belə sual orada soruyor. Ya siz müxalifətdə sizsə bir çıxın ortaya da, məsələn, bu tətər məsələlərlə bağlı fikir elə bilmirsiniz. Elə deyilmi? Tutaq ki, o, pensiyalarla bağlı fikir elə bilmirsiniz, uşaq puluna bağlı fikir elə bilmirsiniz. Yox, ola idarə olunan idi. Ramiz Mehdi və nəzarət altında olan partiyalar idi bunlar. İndi o konfiqurasiya dağılıb. Bunlar isə yeni, daha belə nə cür deyim, əndirəbadi bir konfiqurasiya, yəni prezident proqramının tam nəzarətində olan siyasi partiyaların görüntüsündən ibarət olan bir konfiqurasiya ortaya qoyması. Mən bunun da əleyhinəyəm, onun da əleyhinəyəm. Hesab edirəm ki, bunlar doğru deyil. Azərbaycanda Azərbaycan xalqının maraq və mənafelərindən çıxış edən siyasi qüvvələr barmaqla sayılacaq qədər azdır. Bu qüvvələrin mövqeyinin çatdırılmasına çalışır. Kim bir yaxşı o barmaqla sayılacaq qüvvələr? AXCP ilə müsabaqda Hacıbaba Əzimov məsəl üçün bugün. Baxmayaraq ki, Azərbaycan dövlət müstəqilliyi haqqında konstitusiya aktının müəllifidir, müəlliflərindən biridir. Ölkədə o təqaüdlər haqqında qanunu elə qəbul edilir ki, Hacıbaba Əzimov o təqaüdü, deputat təqaüdü vermir. Sən bu boyda proseslər gedir, 91, indi neçənci ildir, 2020, 30 ildir. 30 ildə bu adam bir dəfə bir dövlət törəninə çağırmıyorlar. 30 ildə bir dəfə bu adama bir orada medal verir. 30 ildə bir dəfə bu rəsmi televizor hər hansı birində bak, bu adam orada iştirak edir, bunun sözü var, fikri deyilmir. Yani tək ondan gəlir, başqaları da var. Yani var insanlar. Öyle deyil ki, Azərbaycanda hamı. Azərbaycanda bu hakimiyyətin güclənməsində yalancı müxalifətçi yaranmış şəxslər o vaxt olub, məqsəd çəkən indi də var və bunlar davam edir. Fikir verirsin, ölkə başçısı bütün çıxışlarında AXCP müsabət tutduğunu düşür. Neyini ilə AXCP müsabət tutduğu bir anlıq? Nə fəaliyyətlər var? Harada buna problem yaradırlar? Heç nə. Bu Qarabağ müharibəsində onlar da eynən bizim sərgilədiyimiz kimi bir mənalı şəkildə dövlət başçısını dəstəklədiyini anlıqdır. Sadəcə olaraq bu hakimiyyət öz müxalifətinin onlar olduğunu göstərməyə, qorumağa çalışırlar. Niyə? Onlarla müqayisədə, onlarla mübarizədə bu hakimiyyət bir mənalı üstündür. Onun üçün bu hakimiyyət ölkəni idarə edən mifti Heydər Əliyev dəvət edir. Bu birinci argument, bu bəhs edir ki, artıq tərəf müqabil kimi müqayisədə, müzakirədə ağlı başında olan bilir ki, buna etibar eləməyəmiz, bu dara düşəndə bunu çağırır. Da, bu, özündən ağıllı, üstün bildiyi bu. Və digər məsələlərlə, ölkədəki digər məsələlərlə bağlı müəyyən müzakirələrdə bu hakimiyyət özünü onlarla müqayisə, müzakirə elədikdə üstün görür. Bu baxımdan. Yəni ölkədə real, milli maraqlardan çıxır. Azərbaycanın sabahı naminə, Azərbaycanın inkişafı naminə məsələ müzakirə olunmur. Ölkənin aldadılması prosesi başlayır. Buna görə mən başdan bu dialoqa çox səmimi yanaşdım. Məsələn, əvvəlki dialoqda olmuş 2014-15-ci ildə də mən onda da çox səmimi yanaşdım. Bu vaxtda Əli Həsənov apardı məsələn. Burada da fikirlərimi həmsə vaxt bir şəkildə açıq şəkildim. Orada müəyyən nəticələr oldu heç olmasa. Tutaq ki, həbs olunanların azad olması məsələsi oldu. Ölkədə ki, repressiya durduruldu, elə deyilmi? Digər doğru seçki qabağından da qaçdılar. Seçkilər başladı 2015-ci ildə bilirsiniz. Həmin seçkilərdə Əli Həsənov telefonları qapadı, aradan çıxdı, dialoq durundan qurtardı. İndi bunlar nə vaxt qapayacaq, o da bəllidir. Ona görə mən bu telefon qapanmasına hesablanmasın deyən deyil. Deyirəm, ölkə baş sözü iştirak edəsin. Ölkə baş sözü mövqeyə buyurdu. Ölkə baş sözü desin ki, hansı məsələdə hansı islahatlar aparır. Amma ölkədə heç bir islahatdan söhbət getmir. Ölkədə bu rejimin daha da çürüməsi, oturuşması, daha belə bataqlığa yuvarlanması prosesi gedir. Əhməd bəy, siyasi partiyalar haqqında bu konfransda qanunun hazırlandığı da qeyd olunub ki, o da nəzərə çatdırılıb ki, müxalifət partiyalarının təklifləri nəzərə alınacaq. Sizcə bu dediyiniz halda bu qədər nöqsan, qüsur qeyd edirsiniz. Bu halda nəzərə alınacaq mı müxalifətin təklifləri? Bilirsiniz, bu siyasi partiyalar haqqında qanunda dəyişik olması məsələsi artıq 20 ildir hər gün gündəmdədir. Bu Siyavuş Noruzov çox vaxt çıxış edirdi ki, biz o çox aktiv siyasi fiqurlardan biri ki, bax bu dəyişik olmalıdır, belə olmalıdır, köhnəli falan. Sən mahiyyətcə nə etmək istəyirsən ki, bu qanunları dəyişsən də, bu qanun sənin hansı fəaliyyətlərinə imkan vermir ki, yeni novatorda, elə deyim, sən belə müasir dövrə uyğun, ağlılarından bir fraza gəlib çıxdı, müasir dövrün çağırışları da belə kırlat sözlər var, onlardan bir ikisində böyrünə qoşurlar ki, nə istəyir danışır, boş-boş. Bu siyasi partiyanın qanunun hansı müddəaları sənə fəaliyyətinə imkan vermir, nədən ki? Bunu konkret ortaya qoyun, bunun fəlsəfəsini ortaya qoyun, yoxsa dəyişiklik olacaq olsun. Əgər dəyişiklik olacaqsa bu siyasi partiyaların, olmayan siyasi partiyalar da açıq yenidən bunlar gündəmə gətirib, yenidən məsələn ortaya çıxardılar. Adamlar var ki, məsələn, Ədalət Vəliyevə açıq demişəm,
onunla 5 defa görüşürdü. Mən onunla bir defa görüşmürüm. Nə İktisadi Partiya sonra ne demeli bir normal təhsili, orta təhsili olan adam var, yoxdur da bəlli. O da fırlaq məsələ. Bu hakimiyyətin açığı. Kimdir o partiya sədri? Neyse de mən o səviyyələrə düşmək istəmir. Hamı bilir də kim kimdir burada qardaş Azərbaycanda. Bir dəfə əsəbləşdilər, bir-bir adlarını çəkdim, sonra hamı düşmən oldu. Mən o sırada belə yaxşı münasibətdə olan siyasi partiyalar çox azdır. Bu arada adını çəksəm, onlar da bir qismdə o kateqoriyada mənlə münasibətləri gərgin olacaq. Yəni, siyasi partiyalar nədir? Siyasi partiyalar dövlət adamı yetişdirən institut. Dünyanın inkişaf eləmiş ölkələrində buna belə baxırlar. Yəni, bu siyasi məqsədli bir qrupdur. Bu qrup hakimiyyətə gəlmək istəyir. Ölkənin idarə olmasına bağlı təkliflər, fikirləri var, komandalar var. Bunlar özünü ictimaiyyəyə təqdim edir. Növbəti seçkilərin birində ki, bizə dəstək versin, bax, biz belə idarə edirik. Azərbaycan nə seçki yoxdur. Nə heç inanmır ki, seçki yolundan hakimiyyətə gəlmək olar. Nə Azərbaycan ictimai fikri açığı, o siyasi spektrlərdəki fərqləri hiss eləyəcək dərəcədə qədər siyasi savadlı deyil. Açığı. Məsələn, sosial demokratla liberal demokratın fərqi nədir, demokratın fərqi nədir, nə tutaq ki, planın fərqi nədir? Azərbaycan cəmiyyətində bunun mahiyyətini başa düşən 1% olmaz. Heç yarım faiz bəlkə olmayacaq məsələ. Bu birinci məsələ. İkincisi, yəni bu siyasi məqsədli partiyaların özünü təqdim eləməsi üçün heç bir autori yoxdur, heç bir yerdə imkan yoxdur. Mütləq siyasi partiya hakimiyyətə dəstək verməklə bizdə təfəkkür budur. Parlamentdə bir yer ala bilər, uzaq iki yer ala bilər, nəsə olmaq, belə bir şeylər var orada. Buna görə bu siyasi partiya haqqında qanuna düzəliş məsələsi, açıq, mən onun fəlsəfəsini başa düşmürəm. Bir sözdür də oynadılır, düzəliş edir istəyirəndə kim sizə mani olur? Parlamentdə də ustaçın qaldırdığı məsələlərin əleyhinə bir adam da bir söz deyilir, düzdür mü? Hazırladığın istənilən qanun layihəsi keçir, parlament əksəriyyəti sizin tərəfinizdədir, prezident aparatında qanunu razılanır. Bu sözdür, söz. Real siyasi partiya o vaxt yaradılar ki, hakimiyyət bunda maraqlı olsun. Ölkədə güclü siyasi partiyalar olsun, ölkənin idarə olmaqla bağlı fikir müxtəlif, toqquşmalar olsun, fikirlər daha üstün idarə edən ortaya gəlsin, hakimiyyət yenilənsin, hakimiyyət xalqa hesabatlı olsun, seçki yolla formalaşdırsın. Bunun hansı birini istəyir bu hakimiyyət? Heç birini. Buna görə onlar belə cəfəngiyyətdən başqa bir şeydir. Çox sağ olun, Əhməd bəy, təşəkkür edirəm. Çox sağ olun, minnətdarım.